Salam hörmətli tamaşaçılar, ATV-nin efirində futbolumuz verlişidir. Bugünkü buraxılışımızın iştirakçıları futbol press as portalının baş redaktoru Elçin Cəlilov və sportal as saytının təsisçisi, layihəmizin rəhbəri Emin Abbasov. Hər ikinizi xoş gördük. Əsas mövzumuz Azərbaycan Premyer Liqasının 11-ci turunun qarşılaşmaları olacaq, lakin öncə əgər Azərbaycan futbolu ilə bağlı hər hansı bir fikriniz varsa, ötən həftə bəlkə nə isə müşahidə etmişsiniz. Buyurun, dinləməyə hazırıq. Salamlayıram tamaşaçılarımızı da. Həqiqətən də çox aktual bir mövzu var. Mən bu vaxta qısaca danışmaq istəyirəm. Bilirəm indi azərkeşlər tamaşaçılar daha çox 11-ci turda baş vermiş hadisələrlə maraqlanırlar. Çünki neftçi Nardicl üçüncü məğlubiyyəti var. Xeyli polemikalar gedir bu mövzuda da, amma bir aktual məsələ var ki, bunu demək lazımdır təsəvvürlərin indi milli komanda ətrafında xeyli müzakirələr gedir. Baş məşçi kim olsun? Debiaz getsinmi? Əcnəbi mi gəlsin, yerli mi olsun? Amma çox adamın diqqətindən çox əhəmiyyətli bir məsələ yaranır. Belə ki, AFFA-nın nizamnaməsinin 38-ci maddəsində qeyd olunub ki, milli komandalara baş məşçiləri təyin etmək səlahiyyəti icra komitəsinə məxsusdur amma mən bir çox ölkələrin nümunələrini araşdırdım və belə görünür ki, aparıcı futbol ölkələrində əsasən milli komandalara baş məşçilər ya federasiya prezidentləri tərəfindən seçilir ya həmçinin məsul şəxs tərəfindən təyin olunur və belə də bunun məsuliyyətini kimin daşıdığı bilinir. Bizdə isə uzun illərdir bu məsuliyyət icra komitəsinin üzərindədir və 13 şəxs oturur, bu qərarı verir. Daha sonra uğursuzluq olanda bu məsuliyyət də açılanır, bir növ məsuliyyətsizliyə çevrilir və ona görə mən də təklif edirəm ki, bu məsələyə diqqət yetirsinlər, AFFA özündə də bəlkə zamanı çatdırıb çatıp bunu müzakirəyə çıxarıb konfrans tərəfindən dəyişdirilər olunsun və bu səlahiyyət konkret şəxsə verilsin. Bu Federasiya prezidenti də ola bilər, bu federasiyanın İcraçı vitsi prezidenti də ola bilər, bəlkə milli komandanın məsul şəxsi də ola bilər, amma istənilən halda qərar heç tək əsas milli olmasın, lap u21 yığıması olsun. Qərar yalnız bir konkret şəxs tərəfindən verilsin ki, biz bilək kimdir məsul bu qərarlara, bu təyinatlara. Çünki hal-hazırda kimsə ittiham eləmək olmur. Kimə öz iradını bildirirsə federasiyadan açıq-açar deyir ki, bu qərar bizim deyil. Bu qərar kollektiv şəkildə verilib. Kollektiv şəkildə isə mənə görə belə qərarlar verilməsi yanlış və təhlükəli bir tendensiyadır. Və Azərbaycan Premyer Liqasının 11-ci turunun müzakirəsinə keçirik bu tur maraqlı hadisələr və maraqlı nəticələrlə yadda qaldı. Qaraqov 5 xal fərqi ilə irəlidə olmaqla vahid liderdir. Neftçi isə ilk üçlükdən kənarda qalıb. Elə ilk öncə Qaraqov Keşlə qarşılaşması haqqında danışacağıq. Bu maç haqqında Elçinbəy düşüncələrinizi bilmək istərdik. Ramil Şeydavın yeganə qolu ilə Qaraqov qələbə qazandı və millimizin də hücumçusunun son zamanlar ayağının açılması də əlbəttə ki, sevindirməyə bilməz. Elədir, ən çox da bizim yerli futbolçuların performans baxımından artırılması həm azərkeşləri qayğılandıran məsələdir, həm mətbuat, bütün futbol ictimaiyyəti. Ramir Şeydëvən Azərbaycanla gəlişi üçün əziyyət çox çəkilib, xərc də çox çəkilib. Ona görə də onun burda inkişafı hər tərəfli arzulanan, həm maddi baxımdan, həm mənəvi baxımdan. Buna görə Qarabag'a təşəkkür, Hüsnan Qurban müəllimə təşəkkür düşür karerasın qrup çağını yaşayanlar ümumiyyətlə karyerasında inkişaf olanların inkişafında Qurban müəllimin özünün intizamı tək məhçici kimi yox məhçicə işi bəlkə burda da işin 20-30%-ni təşkil edir. Burada xarakterdir, nüfuz məsələsidir, çoxlu komponentlər var bu məsələlər. Burada rol oynayır. Bu məsələnin Qaraqabax yönlü pozitiv tərəfi oyuna gəlincə Qaraqabaxın sünnü örtükdə ehtiyatlı oynadığı növbəsinə əvvəldən artıq bəllidir. Mən yəni, keçən ilin bir ilk oyun ilk dövrdəki oyun da bunu göstərmişdi. Mətcə baxımından, oyun baxımından da Səbəylə oyun yaddımıza salırıq. Qarabağın qəzəb qətər oyunu idi o. Yenə də meydan çarmlığına görə yenə ümumiyyətlə bu baxımdan indi bu dəfə meydan çarmlığı o qədər rol oynamasa da, məsələ burdadır ki, Keçlə son oyunlarda Qarağə va tərsin rəqib kimi özünü göstərə bilib. Bilmirəm tam Avropa oyunu öncəsi Qarabağın oyunçuları məntiqi olaraq müəyyən qədər ehtiyatlı oynadığına görə dəməyə Keşlə ekstra can qoyur. Adətən belə olur, outsayder və itiyəq ki, Ekvatordan turna cədvəlinin Ekvatorun aşağıda olan komandalar liderlərə qarşı var gücünə oynayırlar. Bu ümumiyyətlə bütün çempionatlarda görülən bir e, nüansdır. Bu və digər amillər e, ona gətirib çıxardı ki, Qaraqax gözləniləndən böyük hesablı qələbə qazanmadı, amma məsələ üç xaldadırsa, ağlla başla bu əldə edildi. Ümumi götürəndə ilk hissədə Keşlə hansısa bir çaraqlarda üstünlüyü ələ almışdsa, təcrübə öz sözünə dediyi yekunda Qarabağın heyəti, yəni Keçən ilin müqayisədə, məncə keçən ildə digər komandalarla müqayisədə çox üstündü. Düzdür, üstünlük o demək deyil ki, sənin nəticələdə özünə bir üzə verəcək. Zaman tarix bizə göstərir ki, Azərbaycan çempionatında heyəti çox güclü olub, özü heç beşliyə düşməyən komandalarımız olub və kifayət qədər olub. Məna görə, əgər Qarabaqdan danışırıqsa, mənim bu komanda haqqında həmişə istətdiyim bir ifadə var. Qarabağ pozitiv rakurstan sözün bütün mənalarında Azərbaycanda istisnad Əvvin bəy, siz necə şərh edərdiniz bu oyunu? E, təbii ki, bu oyunda göznəldiyi kimi Qarabağın böyük üstünlüyü var idi və oyundakı digər epizodlara da baxsaq elə maç başlayan kimi Rəhim Şeydavın yaxşı bir epizodu oldu, qola çevirə bilmədi, amma oyun boyu həm qapı trindən qayıdan zərbələr oldu, həm də dirəkdən qayıdan zərbələr oldu. Ramil Şeydaevin vurduğu gol var idi, amma ümumən baxsam bəlkə də hesab ə, tam da oyunun gedişatını əks elətdirmirdi. Düzdür, maçda Keçlər üçün pozitiv bəzi məqamlar var idi, xüsusən ilk yarıda müdafiədə Qarabağın o pressinqin altından paslaşma hesabına çıxa bilirdi, amma bunu birinci zonada eliyib davamını gətirə bilmirdilər. Sanki hücumların artıq növbəti mərhələsində heçcür o oyunu qura bilmirdilər, çətinliklər çəkdirdilər çünki rəqib Qarabağ idi və əgər belə baxsaq 90 dəqiqə ərzində Keçlənin yüzdöz epizodunu elə də xatırlamıram. Sanki çətinlik çəkirdilər, hücumun son fazasında nəsə yaratsınlar, amma ümumən götürəndə Keçlə oyunun bir yerinə qədər hər halda rəqibinə müqavimət göstərməyə çalışırdı. Təbii ki, riskli bir hesab idi çünki ilk dövrdə də bilirik, təxminən oxşar bir oyun var idi. Düzdür, Dilçin bəy də qeyd elədi, sünü örtülü meydançada Qarabağ həmişə çətinlik çəkir oynamağa bu keşli olsun istər bu səbayıl olsun amma birinci dövrdə də həmin keşli ilə oyunda yalnız keşlənin bir epizodu olduğunu qola çevirib bir-birə hesablı heçcəyə nail oldular. Bu oyunda da hesaba görə deyə bilər ki, riskli bir gediş idi. Çünki sonunda istənilən bir gözlənilməyən gol Qarabağ qələbədən eləyə bilərdi, amma ümumən götürəndə Qarabağ o qələbə hesabını qorudu, hətta hücumlarını sona qədər davam elətdirdi və əminliklə öz üstünlüyünü qazandı. Mən bir məsələni qeyd eləmək istirəm. Ramil Şeydaevdən danışdım, bəli, milli üzv kimi asdas da görür ki, Qurban Qurbanov onu əvvəlki performansına qaytarıb, bəlkə də daha yüksək yerlərə çıxarmağa çalışır, amma mən Vacq haqqında danışmaq istərdim. Böyük ümidlər var bu futbolçuya və Baxanda da görürük ki, Əsl hücumçu keyfiyyətlərinə malik oyunçudur, həm fiziki gücü var, həm sürəti var, atletik futbolçudur, amma hələ də belə görünür ki, Qarabağın birəs tam oyununa uyğunlaşmayıb, xüsusən Bu oyunda meydanda olduğu dəqiqələrdə Vacci sanki e, topa yapışa bilmirdi, bir az səliqəsiz rəftar eliyirdi topla. Top hər dəfə ayağına gələrkən sıçrayırdı ayağından, yenidən gedib topu qazanmağa cəhd eliyirdi, çalışırdı e, və buna görə yəqin ki Vacci də özü başa düşür ki, üzərində bir az çalışmalıdır. Bunu Qurban Qurbanov əvvəlki mətbuat konfranslarında da qeyd eləyib ki, fərqli çempionatdan gəlib, fərqli üslubda oynayan komandadan gəlib və Qarabağ'a uyğunlaşması üçün vaxt lazımdır və belə oyunlar yəqin ki çempionatda həm də ona xidmət edir ki, vacı biraz daha uyğunlaşsın. Hərçənd mən deyərdim ki, bəlkə Avrokubo oyunlarında daha yaxşı görünürlər, nəinki çempionat oyunlarında, çünki burada konkret ə, biraz oyunun ruhu, biraz oyunun belə deyək, məsuliyyəti, biraz ap hava fərqli olur. Avrokubolarda bəlkə bundan irəli gəlir, amma ümumən belə götürəndə vacı üzərində çalışmalıdır. Və ə, turun ən gözlənilməz nəticəsi yəqin ki, Neftçi-Səbah maçında qeydə alınıb. Hazırkı çempion və Qarabağın əsas rəqibi sayılan Neftçi doğma divarlar arasında Səbaha 1-2 hesabı ilə məğlub oldu. Hesabda öndə olsa da və Səbah tarixində ilk dəfə Neftçi üzərində qələbə qazandı. Yeri gəlmişkən Neftçi isə 2017-ci ildən bəri ilk dəfədir ki 3 oyun ardıcıl olaraq çempionatda bir xal belə toplamır. Və Joy Lens Michaelın da dublu əlbəttə ki qeyd edilməlidir. 2 baxımlı qola imza atdı. Və Elçin bəy, nə düşünürsüz Neftçinin bu uğursuzluq zolağı nə vaxt bitəcək? İnanmıram təzihlə bitsin. Demirəm ki növbəti tur yenə məğlubiyyət olacaq, amma Neftçi özünün həm komanda, daha doğrusu həm baş məhcici <coughs> və onun komandası və bir də klub olaraq öz-özünü bu dolaşığa saldı. Qeyd elədiyiniz 2017-ci il tarixki var idi. Səf eləmirəmsə Elxan Abdullahovun dövrü idi. Bəlkə yanıldıram amma o ərəfələr idi ki, 4-5 oyun idi ardıcıl məyən ki, xal itmir, hətta məğlub olurdular və Neftçinin 2013-cü ilki o uğurlu dövründən sonra rəhbərlik dəyişdirildi, faktura dəyişikliyi oldu. Ondan sonra 2017-ci ilə qədər çox böyük bir eniş illəri, bir zolağı yaşandı və 2017 onun piki idi. 2017-dən sonra həm neftçinin himayədarları, həm o klub ətrafı mətbuat, cəmiyyəti böyük pressinq hesabına klubda müəyyən təşkillərə nail ola bildilər. Əvvəlcə rəhbərlik dəyişikliyi oldu, bir az irəlləş oldu. Ardınca Rəhbərlik dəyişiklikləri bir neçə dəfə təkrarlandı və bunların ardından da gələn baş məktəb dəyişiklikləri onlar da asta-asta vəziyyəti düzəltməyə başladı. Son il yarım neftçinin demək olar ki, o 3-4 illik böhran dövrünü arxada qoymuşdu. Amma bu mövsümün çempion olandan sonra komandanın çempion kimi, klubun da dorsu çempion kimi davranmaması öz özünə başa bəla oldu. Əslində böyük məsələdir. Belə deyək ki, Avroliqadan daha doğrusu Çempion Liqasına vəsiqədən sonra komandanın güclənməsinə ehtiyac var idi. Bu, yəni aşkar görünən bir məsələ idi. Burda da, yəni dünyanın hər bir yerində bir standart var da, baş məhcinin özünün ə, tələbləri olur, proqramı olur və nə bilirəm, bu istiqamətdə ilk addımlar oradan gəlir. Sonra idman direktoru postu varsa ki, Neftçidə bu yoxdur. Əgər elə bir post olanda başlayırlar bu istiqaməti fəaliyyətə. Menecerlər və sair və illə xır. Neftçidə bu istiqamətdə birincisi Samir Abbasov nöqsanlara yol verdi, vermədi bilmirəm, amma zaman göstərdi ki, onun boynuna qaldı o məsələlər. İkincisi komandada da klubda daha doğrusu idman direktoru postu ləğv olunduğuna görə bu ümumiyyətlə bu proses olaraq transfer siyasəti e, ağsadır. Yəni bir ordan baş məhcə postuna görə, bir burdan idman direktorunun ümumiyyətlə olmamasına görə və nəticə nə oldu? Avrolig Avropa kuboklarına, Çempionlar Liqasından sonra Avropa Liqası, oradan eləndi, gəldi Konfrans Liqasına və bu elənmə prosesində Neftçi e, bu böhrandan deyək ki, ekstremal müdaxilə yollarını biz görmədik klub olaraq. Ancaq ondan müşahidə edildi ki, çempionat başlayanda Avropa Azərbaycan çempionatı başlayanda bu legendər transferi bumu yarandı. Elə bu verilişdə mən dəfələrlə qeyd etmişəm ki, Neftçinin legendər transferli məsələsində müəyyən nahiyələr var ki, çox uğurlu adlar gətiriblər. Yəni baxırıq da, yəni idmançı performansına, baxırıq hazırlığına, ehtiyac yoxdur Google performansına baxaq. Orda görünür ki, bu idmançı Azərbaycan çempionatında səviyyə göstərə biləcək addır, amma xaosik transferlərdir. Yəni elə mövqe var ki, ora transfer olunmalıdır. Onun əvəzinə 2 say daha artıq məsələn hücum xəttinə transfer olub. Hücum fazasından irəliyə. Ondan başqa yerli futbolçu və legioner futbolçu balansı ciddi şəkildə pozuldu bu transfer siyasətindəki qüsur. Əsas qüsur burdadır. Və ondan başqa da gənc futbolçu Neftçinin bu məsələdə yalnız oponenti Qaraqov sayıla bilər ki, Qaraqov bu məsələdə Neftçini 100 yəni, bu bazarda mat vəziyyətinə saldı. Bu birmramın neftinin özünün nöqsanıdır ciddi şəkildə və ya Qaraqabaxın həddən artıq çevik və büdcələrinin bir-birinə nisbətən fərqli olmasını gətirib çıxartdı bunu amma düşünmürəm büdcə məsələsi burada çox rol oynadı çünki Qaraqabaxla neftinin büdcəsi arasında katastrofik fərq yoxdur. Heç demək olar ki çox böyük fərq inamaram olsun. Burada məsələ sadəcə klub olaraq təcrübədən gedir, klub olaraq vəziyyəti yaxşı diqqətlə oxumaq və komanda işi. Həmişə biz qeyd etmişik ki, Qaraqabaxda fərq ondadır ki, klub və komandanın arasında vəhdət yaxşı qurulub. Ona görə uğuru da gətirən o detalldır. Neftçidə bu məsələdə həm Avro Kuboklardakı oyunlarda komandan baş məscinin açıqlamaları, həm mətbuatda dərc olunanlar, ən ümumiyyət də Neftçinin komanda olaraq göstərdiyi nəticələr, oyunu deməsdim, oyun məna mənada yaxşı idi, amma nəticələr onu deməyə əsas verir ki, bu burada bu mətbəxdə vəziyyət o qədər ürək açan deyil. Onun pik həddi orada oldu ki, komanda məğlub olarkən Azərbaycan çempionatında müşahidə şurasında Zaur bəy sosial şəbəkədə baş məktəyə qarşı məşhur ifadəni istətdi. Ondan sonra Samir Əpasov iki yolu qalmışdı. Ya ona ya sosial şəbəkə vasitəsilə ya ixtiyarı çox yerdə var. Klub televiziyasında müsahibə verildi. Mətbuat vasitəsilə də eləyə bilərdi və mətbuat konfransında, oyun sonrası mətbuat konfransında bu açıqlamalarla bu vəziyyətdən çıxış üçün cavab verməli idi. Cavab verdi, amma o deyildi. Yəni ümumiyyətlə o cavabın içində məsələyə aidiyyətli olan detal yox idi. Yayınma ə xidmətlərə daha çox önə çıxdı. Bu və digər məsələlərdə Samir Abbasovun səriştəsiz davranışı onu gətirdi hədəfə çevirdi. Hələ mən belə bir məqalə yazmışdım mövsümün əvvəlində ki, Neftçidə transfer çempionat başlamışdan əvvəl transfer əməliyyatları onu göstərir ki, klub hədəfdən yayındı. Baş məktəbə gəldi hədəfə. Çünki əgər nəticə pis olacaqsa, burada bir başa artıq deyə biləcəydi ki, klub olaraq büdcəni açdıq, istədiyin qədər transfer etdin. Bu da sənin transfer etdiyin komanda formala transferlərin nəticəsində formalaşdırdığın komanda və bu da sənin nəticələri. Geri də qalan son üç turda məğlubiyyət artıq bizim proqnozlarımızı bu məqda təəssüf ki, doğruluğu üzə çıxardı. Neftçinin problemlərini. Bundan sonra ə, vəziyyət necə olacaq? Böhrandan necə çıxacaqlar? Böhran vəziyyətindən necə çıxacaqlar? Mən edə bilərəm ki, Zaur Qəhrəmanov bunu açıqlamasından sonra, daha doğrusu o kommentindən sonra ə, İsrail komandasının səfərləri bitirib müşahidə şurasının, daha doğrusu klubda müşahidə şurasının icazə keçirəcəyi xəbər anons oldu. Mən elə bilirəm ki, bunun iki budağı var. Birincisi, komanda daxili intizamı yığmaq, ipi bir halda toplamaq ola bilərdi, əgər bu pozitiv baxsaq məsələyə. İkinci tərəfdən biz görürük ki, nəticə bu baxımdan yaxşı olmadı. Yəni komandanın nə qədər ipi yığılsa da bir əldə nəticələr özünü yaxşı göstərmir və bəzi oyunçuların performansından aşağı görünür. Məğlubiyyətdən sonra Mamadou Kanə Azərkeşlərdən üzr istəyir, müəyyən göstərgəli formada Mir Abdulla Azərkeşlə mübahisəyə girir, sonra göz yaşlarına hakim ola bilmir. Yəni belə bir emosional qarışıqlıq var və bu qarışıqlığın bayescarı birbaşa böyük hörmət etdiyim Samir Abbasovdur. Yəni Samir Abbasov pro kateqoriyalı məşçidir və öyrənmişik ki, bu kateqoriyanın imtahanında özünü yaxşı tərəfdən göstərmiş, azsaylı mütəxəssislərimizdəndir. Amma pro kateqoriyasının müəyyən bəndləri var ki, onlardan biri də özünü ifadə etmə və kommunikasiyadır. Samir bəyə dəfələrlə ləkin mən bir beş yazı yazmışam buna aid ki, Samir bəy bu bəsenə də sizin ciddi böhranınız var. Yəni özünü, eee, problem mən deyil deyə ifadə eləmək istəyirsənsə doğru ifadə eləmirsən. Çünki bütün tərəfləri yaxşı açmırsan. Bilmək olmur ki, sən əslində mən transfer istədim, klub rəhbərliyi buna mane oldu və yaxud buna dəstək olmadı deyə açıqlamaq istəyirsən. Bu sözlər ona aiddir yoxsa yox. Onun dediklərində heç nə tutmaq olmur. Ona görə də yekunnda bax bu vəziyyət bu hala çatanda mən Deməyim ki, insanlar məcburdular ki, Samir bəy günahkar çıxsınlar. Rəhbərliklə rəhbərliyin əlindən o gəlir ki, büdcəni açdı, transferlər elədin. Transferlərin nəticəsidir budur, neftsinin adına yaraşmayan, xüsusən çempion komandanın. İndi mən Neftçi olaraq ümumiyyətə ayırmaq istəmirəm nüfuz baxımından. Bir komanda çempion olubsa, növbəti mövsümdə 3 ardıcıl oyunda məğlub olursa, bu komandanın ən ə, maksimal böhran həddidir. Bundan sonra çıxış üçün ə, ortada real Hansı addımlarla mümkün olubdur? Heyətdə rotasiyaların hər birini eləyib, görünür ki, heyətdə e, belə deyək ki, radikal dəyişikliklər eləmək mümkün olmayacaq. Oyun baxımından, taktiki baxımdan və digər bu komponentlərdə də radikal dəyişikliklər mümkün görünmür. Ona görə də bizə qalır ancaq idman şansını gözləmək. Əgər Neftçinin Samir Abbasovun idman şansı varsa, vəziyyətdən çıxacaq. Amma bu vəziyyətdən çıxış belə rəhbərliklə Samir arasındakı vəziyyəti, iqlimi yerinə qoyacaq mı? Bu da ən böyük sualdır. Bu suala cavab yaxın vaxtlarda inamuram tapılsın. Əmin yəqin 11-ci turdan bir 3-4 tur öncə çox çətin olardı təsəvvür etməyi ki, Neftçi üçlükdən kənarda qalacaq, mövsümə bərbad başlamış. Sabah isə artıq 5-ci pilləyə yüksələcək. Siz necə belə nəticə gözləyə bilərdiniz? Yox, mən məsələyə ümumiyyətlə turnir cədvəli baxımından yanaşmıram. Çünki 4-cü pillədə olan Neftçi 1-2 qələbədən sonra 2-ci yerə qalxa bilər və ya eyni zamanda sonuncu pilləyə düşə bilər, çünki xal fərqi 1-ci dördlük ilə 2-ci dördlüyün daxilində də çox deyil. Qarabağ anladıq, biraz aralanıb digərlərindən, amma digər 3 komanda ilk 4-lükdə bir-birinə yaxın xallara malikdir. Eyni zamanda aşağıdakı 4-lüyün hərəsinin bir-birindən bir maksimum xal fərqi var. Ona görə məsələ turnir cədvəli baxımından yanaşmıram, amma Neftçidəki problemlər İlçinbəy biraz ətraflı danışdı. Mən də davamını gətirib, Neftçidəki problemlər bu günün bu anın problemləri deyil, artıq xeyli müddətdir davam edir və bu barədə biz bu studiyada da danışmışıq, dəfələrlə vurğulamışıq ki, e, sanki Əmir Abbasov qonağı rəhbərin boynunu atırdı, müxtəlif periodlarda rəhbərlik çıxıb cavab verir ki, ona hər cür şərait yaradılıb. Ona görə bu məsələ, bu vəziyyət artıq çoxdandır ki, belədir və hal-hazırda sadəcə ardıcıl 3 məğlubiyyət bir az durumu çılpaqlığı ilə artıq açıbamı üçün, çünki azərkeşlər də artıq etiraz eləyir və əgər baxdınızsa, son sabah oyunundan sonra Forza Neftçinin rəhbəri Süphan Əliyev də açıqlama verib, artıq günahlandırır baş məşçini də, klubu da ümumiyyətlə zəliyir çünki bu da anlaşılandır. Neftçi Azərkeşləri hər zaman nəticə istəyir və ikinci yer, hətta üçlükdən kənarda qalmaq onlar üçün təbii ki, qəbul olunmaz bir şeydir. Amma ümumi durum nədir? Ümiyyətlə baxsaq, əgər xatırlayırsansaz, bu studiyada Ceyhun Sultanov Neftçinin sabiq idman direktoru belə bir açıqlama vermişdi ki, Qarağaqla oyundan sonra Samir Abbasovun yerli futbolçuları aşağılaması öz mənfi təsirini növbəti turlarda göstərəcək və maraqlıdır ki, Keçlə ilə 2 top irəlidə olarkən 2-3 məğlub olurlar. Sabahla oyununda 1-0 hesabda irəli olo-ola gəlib 1-2 məğlub olurlar. Bu üzdə bir xoşa gəlməz məqamdır amma Neftçi də bu gün həqiqətən böhrandır. Bu böhran nədən irəli gəlir? Sosial şəbəkələrdə, bəlkə ayrı-ayrı privat söhbətlərdə görsən ki, Neftçi ilə bağlı durum Belədir ki, bir qism konkret günahkar Samir Abbasovu görür. Onu qınayırlar ki, niyə vaxtında yerli futbolçular almadı, niyə o transfer siyasətini doğru-düzü keçirə bilmədi. Digər bir qism rəhbərliyi burada ittiham eləyir ki, Samir Abbasov şərait yaradılmır, məsələ tək futbolçu məsələsi deyil. Ümumiyyətlə bir növ elə bir rabitə yoxdur rəhbərliklə komanda arasında və bir qrup ümumiyyət də fikirdədir ki, istərsə Samir Abbasov olsun, istərsə klub rəhbərliyi olsun, hər iki tərəf işini yaxşı görmür və orada ümumən bir dəyişiklik olmalıdır. Yəni belə bir qarışıq durum və artıq o qədər qarışıqlıq yaranıb ki, burada həqiqətə tapmaq çətindir, çünki sanki hər tərəfin dediyində bir həqiqət var. Ümumən götürəndə indi Zaur Qəhrəmanovun açıqlamalarına toxundu Elçin bəy. Siz mən maraqlıdır ki, bir neçə gün əvvəl yenidən Zaur Qəhrəmanovun bir post altında kommentinə rast gəldim. Orda Samir Abbasovu tənqid elirlər ki, düzgün skautinq olmayıb, seleksiya düzgün aparılmayıb və ümumiyyətlə o 5li sistemdən bəlkə çıxmaq lazımdı və sərveyələ axır. Zaur Qəhrəmanov sanki müdafiə eləyir Samir Abbasova, ona bəraət qazandırmaq istəyir. Hətta belə bir ifadə yazmışdı ki, biz insanları qazanmağa çalışmalıyıq, itirməyə yox. Və həqiqətən mən bir az fikir gedişatını tuta bilmədim. Ümumiyyətlə şəxsən tanımadığın adamlarda o fikir gedişatını tutmaq çətindir. Çünki şəxsən tanımırsan, onun Hı? emosional ruhunu bilmirsən, nəyi, niyə dediyini anlaya bilmirsən və təxminən 2-3 həftə əvvəl Samir Abbasovla müzakirələnən Zaur Qəhrəmanov Bu gün ona dəstəy xarakterli kommentlər yazır, insanlıqdan danışır, insanları qazanmaqdan danışır. Səmimi sözümdə anlaya bilmirəm. Bəlkə Zaur Qəhrəmanovun şəxsini tanısaydım, özüm üçün müəyyən bir e, nəsi götürərdim, tuta bilərdim gedişatı ki, yəni nə demək istəyir, nə də dəyişən. Həqiqətən də dəstəy olur, yoxsa getməsini istəyir? Bu gün də şəxsən mənim üçün sualdır. Sırf Zaur Qəhrəmanovun mövqeyi nədir? O Samir Abbasovun qalmağını mı tərəfdarıdır, yoxsa getməyini? Bu belə suallardır. Belə bir məsələ var. Digər tərəfdən Mən elə ötən mövsümün gedişatı altında deyirdim ki, Neftçini arxasınca aparan üç futbolçu var. Bu Emin Mahmudovdur, Namiq Ələsgərovdur və Aqil Məmmədovdur. Hərəsinin komandada öz rolu var idi və legionerlər bu futbolçuların ətrafında birləşib nəticə verməli idi, ki, verdilər. Amma bu mövsüm Namiq Ələsgərov artıq tərk eləyib Neftçini. Emin Mahmudov Çox maraqlıdır ki, adətən biz deyirik, "Flan futbolçu klubunda yaxşı oynayır, milliyə gəlib oynaya bilmir." Bəlkə yeyənə nümunə Əmin Mahmudovdur ki, millidə yaxşı oynayır və millidə yaxşı oynadıqca Neftçidə sanki oyununu itirib. Elementar sizə bir misal gətirəm. Sumqayıtla oyunda meydanın mərkəzində topu itirir, Xaçayev gedir, gol vurur Sumqayıtın qapısına və bu oyunda da meydanın mərkəzində top tikisinə yol verir, yenə Neftçinin qapısına gol vurulur. Və yeri gəlmişkən vurulan gol zamanı birinci qoldan söhbət gedir. Aqil Məmmədov da istənilən reaksiya vermədi. Əvvəllər Aqil Məmmədovunda xeyli qurtarışları var idi, kritik qurtarışlar eliyirdi, amma baxırıq ki, ümumiyyətlə sanki komanda tonusdan düşüb Bilmirəm, bu Samir Abbasovun yerli futbolçulara aşağılaması ilə bağlı idimi? Yoxsa ümumən artıq ab hava elədi ki, ə, tək yerlərdən söhbət gelmir. Bu qrupun oyuna qoşulu heç nə dəyişə bilmir. Laval sanki cəhd eləyir, heç nə alınmır. E, sanki Sezar Mezakolli meydanda var gəl eləyir. Yenə də bir effekt görünmür və ümumən belə görürəm ki, bu komandada ə, vəziyyət yaxşı deyil. Sanki bilisiz, indi növbəti tutur Səbayl ilə oynayırlar. Böyük ehtimal Səbayl ilə Daud maldılar da, çünki Səbayl artıq özü dayanıb. Səbayl hardansa şəfa axtarır. Yəni bu komanda ilə uduzmaq belə, bəli. Yəni Düşünmürəm ki, səbayın oyununda xal tirəllər hər halda boyunu qazanarlar. Amma ümümlə götürəndə mən yenə deyirəm, vəziyyət pisdir və mən verilişin əvvəlində AFFA ilə bağlı danışdım ki, dəyişmək lazımdır, kollektiv qərar verməyə doğru bir şey deyil və indi gəlirəm neftçi, neftçidə də analoji bir vəziyyət müşahidə şurası ilə bağlı yaranıb. Hələ də anlamaq olmur ki, neftçidə təyinatlar kim tərəfindən olur? Neftçini idarə edilən konkret kimdir? Burda da sanki bir kollektivçilik görürəm ə bilinmir bu Zaur Qəhrəmanovdumu, bu Sakarda başqa bir nüfuzlu şəxsdir, bu Camran Quliyev özüdümü, müşahidə şurasının digər üzləridimi. Ümumiyyətlə əgər Yadvozdadsa müşahidə şurası ideyası irəli atlanda, orada belə bir bənd var idi, bəlkə şifahi bir tövsiyə idi ki, müşahidə şurasında digər şəxslərlə yanaşı fan klub rəhbəri də olmalıdır. Məsəl üçün həmin Süphan Əliyev bu gün Forza Neftin rəhbəri kimi Neftcinin müşahidə şurasında ola bilərdi. Mən 10 ildən çoxdur Süphanı tanıyıram. Neftçi üçün alışan, yanan, ürəkdən sevən bir şahsdır. Həmin neftçi müşahidə şurasında Eldar Mansurov ola bilərdi, neftçini sevən bir şəxs kimi. Yəqin ki, o da ora qatılıb bir sözünü deyə bilərdi, bir nəsə bir fikri ürəklərdi. Bir mizi nümayəndəsi ola bilərdi, hansı ki, bir kənardan baxış kimi öz fikrini deyib, bir hansısa məsələlərdə düzgün istiqamət verərdi və həmin o formatda bəlkə müşahidə şurası bir uğurlu modelə çevrilə bilərdi. Amma indiki halda və hətta çevrilsə belə yenə də mən o kritik qərarların müşahidə şurası tərəfindən verilməsinin ə, tərəfdarı deyiləm. Baş məməs seçimi və sair. Amma xarakterli qurumdur. Model olaraq müşahidə şurası elə effektiv ola bilərdi. Bu gün müşahidə şurası belə Neftçinin özündə mənə elə gəlir ki, bir formal xarakter daşıyır. Müşahidə şurası deyəndə hamon alına Zaur Qəhrəmanov gəlir tək. Qalan adamları içə çıxıb bilmirik. Ərabi Çingiz Abdullahov. Əgər çıxıb tanış olacağıqsa, o Qəbarda Neftçinin əzəvəki çıxışında dedim ki Samir Abbasov pro kateqoriyasında fərqlənən məhcilərimizdən olub. Yəni pro kateqoriyası say hesab etib Azərbaycan da xeyli pro kateqoriyal məhcil var. Samir Abbasov nəzəri imtahanlarda fərqlənib. Təkrar qeytmək istəyirəm, bu məsələdə xüsusən pro kateqoriyanın bəzi məhciləri var ki, bizdə öz ifadələrinə və ən çox da mətbuatla, ictimaiyyətlə kommunikasiyalarına diqqətlə fikir versinlər. İndi burada ad çəkmək istəmirəm, amma bəziləri var ki, çox bərbad kommunikasiyası var. Samir Abbasov bu baxımdan fərqləndi, ona görə ki, iş başındadır. Və əgər o bilməlidir ki, əgər müşə... tam klubu müşahidə şurası varsa və ordan hər hansı bir şəxs nüfuzundan aslı olmayaraq hər hansı bir formada baş məhciyə Çünki baş məchtənin nüfuzuna görə komandada klub prezidentindən sonra ən nüfuzlu şəxs sayılır. Və bəzi klublarda ümumi təyin nüfuzlu şəxs sayılır. Məsəl üçün Manchester Unitedin Sir Alex dövründə bir nömrəli şəxs orada Sir Alex idi və digərlərini adın çəkə bilərik. Bu baxımdan anlamalıdır ki, müşahidə şurasındakı şəxs sadəcə tövsiyə xarakterli funksiyanı yerinə yetirən bir şəxsdir. Onun qarşısına Əgər onun nüfuzuna, ictimaiyyət baxımından qarşısındakı nüfuzuna zərər gələn bir ifadə işlədirsə və bu məsələ günlərla müzakirə olunursa, baş məhcib bu məsələdə qarşı tərəfi yerində oturtmağı, sözün yaxşı mənasında yerində oturtmağı bacarmalıdır. Və bir də ifadələri təstiz işlədəndə bəzi məsələlərdə baş məhcini haqlı saya bilərik. Hansı məqamı deyirəm? Futbolçu bir bir mənalı olaraq bizə deyirlər ki, futbolçunun üstünə düşdü, futbolçuları qınadı, futbolsa dəymə düşər zətindir ki, məhəm, yəni futbolçu biz bilirik ki, bir balaca ipini buraxsan anarxiya yaradacaq qüvvətdir bu futbolçu fərd olaraq da bu qüvvə olaraq da. Bəzi baş, baş məşhlər bilirlər ki, onun əlin altındakı futbolçunun xarakterinə də onunla sərt danışmaq lazımdır, yoxsa mülayim, yəni komandanın ruhunu daha çox baş məşhçi özü bilir. İndi mən bunu bənd kimi deyirəm, amma bu bəndi Samir Abbas öz komandasında görünür ki, uğurla tətbiq edə bilmədi. Ona görə də o cür açıqlamalar ki, bəlkə də yazığı özü haqlı idi bu məsələlərdə, amma elə vəziyyət yarandı ki, futbolçular haqlı məqama çıxdılar və Belə belə açıqlamalarda da görürlər ki, hər kəs də oxuyur, mətbuatı, sosial şəbəkəni, yəni internet təsiridir də, oxuyurlar və görürlər ki, Samir Abbasovun mətbuatda da tənqid var, klubun müşahidə şurasından da tənqid var və özü də futbolçular bu və ya digər formada günahı səhfi varsa, ağar atır onların üstünə. Belə də futbolçuların bəziləri manipulyasiya edə bilərlər. Ona görə də həmkarım burada qeyd edəndə ki, bəzi futbolçular performansında görünmür. Yəni Emin Abba, ə, Emin Mahmudovun Sumqaytla oyundakı səhfi çox ə, gözəl qeyd olundu burada. Eyni mövqedə, eyni raqursta ki, demirəm amma qətiyan demirəm ki, bu bilərəkdə olan səhvdir. Futbolçu tonusdadır. Bəzi futbolçular o ə, biz 1 nömrəli məhciz sayırdı Samir Abbas Vazqalaq ki, motivasiyada budurdan 1 nömrədir. Həmin motivasiyalla başməkçi Emin Abbasovun oyunda görünür ki, o motivasiya edə bilmir. Bəzi legionerləri Emin Mahmudovdan üzr istəyirəm motivasiyayla bilmir. Bəzi oyunçuların ümumi motivasiyası bərbaddır. Elə Kanenin özünə götürək. Olimpiakos adı çıxandan sonra mərkəz xəttdə dağıdıcı baxımından ideal iş görən Kaneni biz artıq görmürük. Həmin Sonqaytan oyununda o çox pis çıxış eləmişdi və Samir Abbasovdan çıxarmışdı. Ona görə də Samir Abbasovun üzərindən çıxış elərək bəzi məşqlərdə istərdim ki, xüsusən pro kateqorial məşqlər özlərinin kommunikativ performansına diqqət gəzdirsinlər. Bəli, Samir Abbasov da yəqin ki, komanda daxilə apalanı gücləndirmək üçün futbolçularla yenidən münasibət qurmalıdır, yəni onların yə könlünü yə. almalıdır hər dəsə. Əminəm ki, biz Neftçi haqqında danışdıq, ancaq sabahın da səfərdə Neftçinin üstələməsi və xüsusən də son zamanlar sanki uğursuzluq zolağından çıxması bəlkə də hələ ki bunu dəqiq bir mənalı şəkildə bildirmək olmur sevindirir Azərkeşləri və siz necə düşünürsüz bu səbəb haqqında? Uğursuzluq zolağından çıxmaları bu dəqiqdir çünki ardıcıl məğlubiyyətlərdən sonra bilirsiniz Ramin Qulevin vaxtında 7 oyunda cəmi 1 xal toplanmışdsa, Panamaryovla 6 xal və Murad Musayevin gəlişindən sonra 2 oyunda 4 xal, ümumiyyətlə 4 oyunda 10 xal çox yaxşı göstəricidir və nəzərə almaq lazımdır ki, son qələbə elə son çempion üzərində qazanılıb, səfərdə qazanılıb klubun tarixində ilk idi ki, Neftçini məğlub edirlər və Murad Musayevin Azərbaycan da ilk qələbəsi oldu. Hardan baxsan, sabah üçün bu xoş bir məqamdır. Seriya özü də xoş bir seriyadır. Ümumiyyətlə oyun barədə danışsaq, maçdan sonra mətbuat konfransında Murad Musayev özü də dedi ki, ə, çox güc sərf elədi bizim komandanın oyunçuları, böyük iş həmsalı yerin yetirdilər və bu əzmkarlıq hesabına biz bu qələbəni əldə elədik. Təxminən Murad Musayevin oyuna yanaşması belə idi və meydanda gördüyüklərimiz də elə bundan ibarət idi. Çünki hətta buraxılan qoldan sonra ruhdan düşmədilər. Çünki birinci hissədə nisbətən götürsək üstünlük Neftin tərəfində idi. Vurduqları qoldan başqa bir neçə epizodda da qola yaxın olmuşdular. Amma ikinci hissədə hətta vurulan qollara qədər də üstünlüyü Sabah əli almışdı. Hardasa rəqibi meydanın özünə aid hissəsinə artıq təsirə bilmişdi. Hücumda oyun yurdlar topa nəzarəti daha çox əllərində saxlamağa çalışdılar və bunun davamında qollar gəlincə daha da inamlı oynamğa başladılar. Belə də ə, qələbə hesabını qorudular və məna görə çox layiqli ə, qələbə qazandılar. Bu oyunda mən ə, əvvəlki verilişlərimizdə də bu adamın adını qeyd eləmişəm. Aleksey Isaevə vurğulamaq istəyirəm. Bilirsiniz, il sona çatır sorğu keçiriləcək. Azərbaycanın da ilin ən güclü futbolçusu müəyyənləşəcək və böyük ehtimal bu adlar layiq Emin Mahmudovla Mahir Əmrəlidlər. Onların arasında seçim gedəcək. Əsas laureatlar bu iki oyunçu olacaq. Səbəbləri də bəllidir. Emin çempion olub, milli komandanın oyunlarında fərqlənən seçilən futbolçu olub. Mahir Əmrəli Liqiyada Napoli və digər böyük klublara qarşı oynayıb, fərqlənib və ünəf legioner həyatına diqqət mərkəzinə gəlib, amma sırf bu gün Azərbaycanlı oyunçuların, bəlkə Azərbaycan premyer liqasında çıxış edən oyunçuların performansını götürsək Məna görə Aleksey Isaev ən yaxşılardandır. Bu maçda da göstərdi. Mən həmişə demişəm, sabah bir komanda olanda, hətta məğlub olduğu oyunlarda sanki Aleksey Isaev özü bir komanda idi. Hamı dayananda, əlqolunu sallayanda Aleksey dayanmırdı. Vurduğu qollarla oyunun gedişatını dəyişməyə çalışırdı. Bəzən alınırdı, bəzən yox, amma yenə deyirəm, komanda təslim olanda belə Aleksey suax təslim olmayıb və bu oyununda ən yaxşılarından biri Aleksey Sayev idi. Mən elə gəlir ki, Devyazinin ən böyük səhflərindən biri Alekseyin potensialından millidə istifadə edə eləmə, bilməmək olub. Sırf Alekseyə görə də mən deyərdim ki, Azərbaycan futbolu adına yanaşırlıqsa, Alekseyin bu səviyyəyə qalxması, bu səviyyədə qalması hətta millimiz üçün gələcəkdə xeyirli ola bilər. Ceyhun Nuriyevin performansı məni sevindirdi. 2001-ci il təvəllüdlü oyunçu bu oyunda çox inamlı göründü. Əvvəllər Gomesin vaxtında da start heyətində meydan çıxırdı, amma bir qədər inamsız görünürdü. Bu oyunda son ki fərqli gözə çarptı. Artıq 1 il keçib, Gomesin vaxtında Neftçi ilə oynamışdı, elə Baxeldə və təxminən 1 il sonra Murad Musayevin dövründə Neftçiyə qarşı start heyətində çıxdı. Həmin oyundan bu oyun arasında çox böyük fərq oldu Cəh üçün. Və xüsusən birinci hissədə çox yaxşı görünürdü, topu ayağında saxlaya bilirdi, driblinqlərlə yadda qalırdı. İkinci hissədə bir qədər yoruldu və Məhcə ona əviz elədi. Burada sabah üçün sevindirici bəzi nüanslar var. Birincisi sanki Ramin Quliyevin vaxtında yaş limitdən düşən oyunçu biraz yamaq kimi görünürdü. Baxırdın hücuma meylli çıxıb Cəmal Cəfərov sağ wingerdir. Oyunun sonlarında qoyurlar sol müdafiəçi. Eyni halla İldar Əlikberov da üzləşmişdi. Baxırsan, hücuma meylli oynayır. Oyunun sonlarında yamaq kimi, yəni yer tapıb onu qoyurlar ki, get bu mövqeni doldur, tək meydanda olasan. Amma Ceyhun Nuriyev tam hücuma meylli oyunçudur və potensialını o mövqeydə göstərir və axıra kimdə komandaya kömək elədi. Bir var, yenə deyirəm, tıxıb boşluğu doldursan, bir də var, indi oyuna diqqətlə kim baxıb analiz eləsə, Ceyhun Nuriyev komandaya kömək elədi və Ceyhunu şəxsən tanıyıram, çünki mənim dövrümdə gətirilib komandaya, mən götürmüşəm onu. Sabahı bir tərəfdən sevinirəm ki, o gördüyümüz əziyyətin bəhrəsində Bə barını indi görürük. E, start heyətində olan Abdullah Xaybullayev də bizim vaxtımızda gəlib, Ceyhun Nuriyev də Niyəcəyunu indi vurğulayıram. Ceyonla elə onu kluba gətirərkən də 3 illik müqavilə bağladıq. Şəxsən öz söhbətim olmuşdu ki, məhz nə eləyirsə eləsin. Sənə biz nə qədər yatırım eləyirsə eləyək. Özün istəməsən, özün inkişafı özvə bir şərt kimi qoymasan, çalışmasan, heç kim sənə özündən başqa kömək eləyə bilməz. Və Ceyon Nuriyevin əxlağı, ədəbi, ərkanı, üzərində çalışmaq sevgisi zamanla görsən ki, və yəqin ki, Murad Musayevin zamanında onu baxıb seçməsi. Mən niyə Murad Musayevi xüsusilə vurğulamaq istəyirəm? Çünki milli komandalara görə bir fasilə var idi. Zirə ilə oyunda Murad Musayevdə Cəmal Cəfərovu sol qonaq müdafiəçisi qoymuşdu, amma bu böyük ehtimal əvvəlki turlarda oyunlara baxıb seçimi Şablonu eləmişdi. Bəli, şablonla baxıb ki, hamı belə istifadə edir, mən də eləyim. Amma bir 20 gün vaxtı olmuşdu, yəqin ki, əvvəlki oyunlara daha diqqətlə baxıb futbolçuların performansını daha yaxından izləyib, belə qərara gəlib ki, bu gün limit kimi bu oyunçu bizə kömək eləyə bilər və bu baxımdan mənə görə öz xeyrini verə bildi. Sabahla bağlı qısam məndə öz fikrimi bildirim. Sabah bir qısa detal, iki detal var. Birinci sevindirici məqam odur ki, ən çox qapardırdıq Sabah öz məktəsini tapsın. Yəni klub Premyer Liqada iştirak edəndə sanki öz məqsədini tapa bilmirdi. İlkin dövrlərdə bəlli məsələ idi ki, bu yeni idi Premyer Liqada. Hələ axtarışlar davam edir, amma artıq illərdi Premyer Liqada çıxış edirdi və tez-tez baş məscidi dəyişilmə uğur yurdurdu bu komanda. Hələ tez deyən də fikir bildirməyə, amma Murad Musayev bu baxımdan bir balaca digər tərəflərinə baxanda niyə fərqlənir? Çünki əvvəllər həmkarımın qeyd etdiyi kimi İlkin tahlillər özünü göstərir ki, öz üslubunu tətbiq etməkdədir. Yəni sırf özünün ağlında, fikrində, təxəylində nə varsa onları tətbiq eləyir komandaya. Və sabahın oyununda taktiki baxımdan öz yerində, bir də oyunun tonu baxımdan çox böyük dəyişiklik var. Yəni Neftçiə qarşı əks hücumda və çox böyük sürətlə hücuma atılmaq və hücumda çoxalmaq çizgilərini istərdim sabahda və bunu çox uğurla John Mickes 7-8 qol vura bilmirdi amma son başməhcli dəyişikliklərindən sonra əməli başda ayağı açılıb və birinci baxımlı qollar vurur, ikincisi də ki, qol vəziyyətləri də yaradır həm də. Bu baxımdan Sabah artıq gələcəyə ümid verir. Ona görə ki, yeni başməhçinin özü taktiki baxımdan çizgilərinin tətbiq olunması və uğuru tətbiq olunması görünür. Bir də oyundan sonra komanda olaraq bir yerə toplaşdılar və sevinç, qələbə sevincini belə bir komanda ruhu ilə qeyd edədilər. Bu Onu göstərir ki, məsəbətdə belə bir şey görməmişdim əslində. İndi bilmirəm bu yeni baş məcənin təşəbbüsüdür, ya klub daxili komanda ümumiyyətlə bir-birindən toparlanıb böyük vəhdət halına ala biliblər. Hər nədirsə, bu davam eləsin. Uğurlud. Müzakirə edəcəyimiz növbəti qarşılaşma zirə Sabay ilə oyunu oldu və zirə 3 xalı 3 qolla qazandı, 3-1 hesablı qələbə ilə və 3-cü pilləyə yüksəldi. Bu oyunda mütləq David Volkovun qolu qeyd olunmadı. O bombardirlər siyahısında öz liderliyini möhkəmləndirdi. Məs 9 gol müəllifidir o hal-hazırda. Həmçinin onu da əlavə edək ki, David Volkov Noyabr ayında ilk dəfə Gürcüstan millisinə dəvət aldı və həmin millidə də ilk golünü də vurdu. Artıq yoldaşlıq görüşündə Özbəkistan millisini məyus etdi və bu gol məhz qələbə golu idi. Elçin bəy, nə düşünürsüz? Həm David Volkovun performansı haqqında, həm Zirenin qələbəsi haqqında və əlbəttə ki, Səbayilin ümumiyyətlə sizcə son pillədən qurtulmaq şansı olacaqmı? Çətin görünür, çünki Səbayilin ümumiyyətlə heyət potensialı o qədər deyil. Biz ilk turlarda müəyyən uğur-uğurlar işarələri, uğurlu daha doğrusu nəticələr və oyun nişarṭlarını görərkən deyirdik ki, bu Avdanil Haciyevin məhcisi kimi ə, bacarığı və fərqliliyidir, onun üstünlüyüdür. Amma bu e, potensialçı var, əldə olan potensial tez tükənəcək. Yəni istəsən baş məhcisi yox, kosmonavt gətir qoy, ora yenə də fərq olmayacaqdı. Bu e, heyətin potensialı o değildi. Yəni çox darıta bilməyirdi, lap belə azarkeş dilindən desək, e, və çox dərində gedib neqativ aurada salmaq istəmir komanda daxilində. Sabah, səbəbi bundan sonra yalnız necə ki, Qarabağ-a belə şok, sensasiyalı qələbə, məğlubiyyət yaşatdı və, və ola bilər ki, bundan sonra elə hərdən bir qeyri-adi nəticələrə imza tapa bilsin, amma müntəzəmlik bu komanda mümkün deyil, çünki qeyd etdik dəfələrləndəki e, potensial o deyil heyət baxımından. Zirəyə gəlincə, zirədə biz az əvvəl Qurban Qurbanovun futbolçuları qazandırması, formasını bərpa eləməsi baxımından metodiki işlərinin uğurlu olduğuna dair fikirlər səsləndirdik. Volkov bu baxımdan Rəşad Sadıqovun artıq məhzc olaraq m, e, belə bir işinin nəticəsi kimi görürəm, çünki Volkov Sadıqovdan əvvəl orada Ə, çıxış edirdi və Qəbələdəki dövrdə necə Volkov vardısa, elə o zirədə də ordakı Volkov idi. Aşağı, yuxarı. Yəni cinahlarda müəyyən reytlər filan və Rəşad Sadqov əvvəlcə əvvəla onun ə, meydandakı hansı reportları, repertuarı daha uğurlu ifa edə el, bilər, onu məndə tapdı. Daha çox winger fakturasından hücum son fazasına və yaxud hücumun arxasında fəallıq eləmək tapşırıqlarını məni elə bilirəm ki, mənim müşahidərim bunu deyib verib və uğurla da icra edir və bu komanda bu futbolçunun fiziki baxımdan deyərdim ki, ən çox artıran futbolçudur. Müşahidə edirik, komandalarda fiziki baxımdan ideal formadadır. Əvvəla gol vurmağını qoyaq bir kənara, onun gol ötürməsi, o gol ötürməsinə qədər assistin nəzərdə tuturam. Gol ötürməsinə qədər 2 müdafiəçinin çobud müdaxiləsi, sərt müdaxiləsini necə yayınması. Bu futbolçunun atletik və fiziki baxımdan ideal hazırlığını göstərən bariz nümunədir və o hazırlıq e, kondisiyası baxımından da uğurla olunması göstərir ki, digər komandada, yəni tam yad futbol oynayan bir komandada, yəni milli komandada e, uğurlu çıxış edir və gol vurur. Bu baxımdan Zirəni və başməhcisini təbrik eləmək olar. Qaldı ki, oyuna Ə, nəticə oyuna görə oldu və zirə getdikcə daha artıq, daha rahat qələbələr qazanır. Əvvəllər şahmat ə, tətbiq edirdiz futbolunda. Taktiki cəhətdən əddən artıq zəngin gedişləri olurdu Rəşad Sadıxovun, amma getdikcə o ə, gediş şablonları ki var, onları komanda icraçıları mən həm hər şeyə hesab edirəm ki, o qədər uğurlu deyil əlindəki icraçılar. Yəni cinah müdafiəçilər daha keyfiyyətli ola bilər. Bu tətbiq edilən taktikaya uyğun. İndi imkanları nəzərə alırıq, gələcəkdə ola bilər ki, rəhbərliyin imkanı daha çox oldu və daha yaxşı icraçıları rəşad sadığı da təqdim edə bildilər, amma mövcud imkandan o şablonlar üzərində artıq vərdiş əmələ gəlir və zirə daha rahat oynayır və daha rahat oynadığına görə də çeşidli hücum və müdafiə kombinasiyalarında uğurlu olur və bu uğur da gətirir daha rahat qələbələrə. Yəni az əvvəl necə Sabahı təbrik elədik ki, bu kompaktlıq alınır. Zirəni də təbrik etmək olar bu baxımdan ki, komandanın taktiki yenilikləri artıq bu ə e, nataraz olan heyətdə özünü tarazlaşdırmaqdadır. Əlbəttə sabah e, zirə səvai ilə oyun haqqında fikirlərinizi almaq istərdiik belə Elçin bəy də qeyd elədi. Zirə tam ədalətli qələbə qazandı. Hətta hesabda böyük olardı, çünki bir neçə epizodda real gol imkanlarından istifadə edə bilmədilər. Ümiyyətlə belə götürsək, Zirə turdan tura, oyundan-oyuna daha rəngarəng oynamaya başlayıb. İstər birinci gol zamanı, istər birinci goldan əvvəl o dar sahədə kiçik paslaşmalarla qurulan kombinasiyalar var idi ki, göz oxşuyurdu və e, baxırsan ki, asta-asta komandanın oyununa o rəngarənglik gəlir. Artıq əvvəlki mövsümlə müqayisədə hərtçelərin sayı azalıb, daha çox qələbələr çox çox alıb. Digər tərəfdən e, komandanın vurduğu gol sayı da artıq çoxalıb. Bütün keçirdiyi matchların hamısında gol e, vurublar, 11 turun hamısında və e, artıq e, görürsən ki, get-gedə o özünə inam da gəlib futbolçulara. Bəli, Volkov qeyd olundu, amma mən tək Volkov yox, elə Coşğun Dinyevin özünü qeyd eləmək istərdim ki, zirəyə gələndən sonra daha fərqli oynamğa başlayıb, Təmkin Xəlilzadə son illərdəkindən fərqli olaraq daha stabil oynayır. Baxırsan ki, hər oyunda çıxır meydanda, var gücünü qoyur və ümumən baxanda artıq zirənin oyununda o gözəgəlimliyi görürük və bu nəticələrdə də özünü göstərir. Amma mənim bir qeydim var. Məni elə gəlir ki, əgər zirə gələn il Avrokuboklarda oynamağa hədəfləyibsə, əgər Avrokuboklarda gedib yalnız birinci mərhələdə iştirak edib məğlub olmağı istəmirsə ki bizim əksər komandalarımız elə belə olur çünki çempionlar liqası xətti ilə gedir onu anladıq şansı daha çox olur. İndi Qaraqov OK gücü bəllidi getdi qruplara qədər düşdü amma digər komandalar ilə ilk mərhələdə gedir. Neçilliyi görürük məğlub olur, gəlirlər. Ona görə əgər eyni görüntünü görmək istəmirlərsə mən eləyirəm ki qış fasiləsində mütləq şəkildə güclənmərlər. Çünki adətən baxın biz Sumqayıt haqqında danışırıq, Qəbələ haqqında danışırıq bəlkə bunların deyək ki, ehtiyat oyunçular skamiyasında oyunu dəyişəcəyə futbolçu azdır. Eyni sözləri əslində zirəyə də aid eləmir olar. Bəlkə Keçlərinin özünə də mən keçən sıfır baxıram. Keçlə Qaraqabağ qabağına çıxıb, amma meydanın hə, müdafiə mərkəzinə Azərdan İlkin Qırıtımov oynayır. Və eyni lə də Zirənin oyununa baxırsan və bir anlıq təsəvvür eləyirsən ki, ə, xüsusən hücum xəttindən danışırıq indi müdafiədə müəyyən futbolçular var, rotasiya eləyə bilər. Amma hücum xəttində bu dördlük olması onları kimi əvəzləyəcək? Əvəzliyən oyunçu yoxdur. Yalnız diviziyondan gələn bir neçə uşaqdı və başqa elə bir oyunçu yoxdu ki, girib oyunun müqəddəratını dəyişsin və komandanın gücünə güc qatsın. Və yenə deyirəm, məsələ yer tutmaqda deyil. Zaten ötən mövsümdə zirə sona qədər ilk üçlükdə gedirdi və yalnız son turlarda o üstünlüyü əldən verib 4-cü pilləyə düşdü. Amma məsələ, yenə deyirəm, əgər hədəfdən danışırıqsa, tək yer tutmaq olmalı deyil. Həm də bunun növbəti Avro Kubok mövsümünə hazırlıq kimi baxmaq lazımdır. Heyəti müttəq şəkildə gücləndirib və qış dövründə bu güclənmə getməlidir ki, o futbolçular artıq Avro Kuboklar zamanı tam hazır vəziyyətə gəlsinlər. Alışsınlar komandanın oyun modelinə. Zirə Sabayıl qarşılaşması həm də mübahisəli epizodlarla yadda qaldı. Rejissorumuz Kənan bəydən xahiş edirik, onları ekrana gətirsin və qısaca olaraq həmin epizodları şərh edək verilişimizin sonuna ə, qeyd edim ki, təxminən 5 dəqiqə vaxtımız qalır. Qısa danışaq onda. Heç də bu epizodda Səbayılın oyunçuları penaltisələb eləyirdilər, amma epizodun təkrarına baxarkən görürük ki, top ə, Təmkinin əlinə toxunduğu zaman ə, konkret artıq əl bədənə yapışmışdı, heç ayağına də əslində sürtüb gəlib əlinə dəyər amma istənilən halda bu penaltidə yenə razılaşa bilərsiz də. Və digər epizodda. Sadəcə göstərək onlara. ki, verirəm. O obyektivlik olsun, baxsınlar, hərə də görsün. Növbəti biz epizod epizodda izləyəcəyik. Belə əslində müzakirə mövzusu elə bu epizod idi çünki Əliyar Ağayev penalti təyin eləyir, amma mən dəfələrlə bu epizoda baxdım, müxtəlif fraquslardan, hətta e, görüntünü böyüdüb baxdım və burada açıq deyək, ümumiyyətlə ələ toxunuş yox idi. Top kürəyəninə dəyir e, Qismət Əliyevin, əlini açıb çaşdıra bilər, əl açığı idi, amma top əlinə dəymir, top kürəyindən qayıdır və belə də hansı məntiqlə penalti nöqtəsini göstərir? Necə görürsən? Məncə də kürəyə dəyər. Əgər həqiqətən də bu əl bu vəziyyətdə top ələ dəysəydi, penaltidə, amma kürəyində. Yox, top ələ dəysə 100% hə, penaltidir, penaltidir, çünki əl təbii Açı vəziyyətdə odur. deyil, bəli. Amma burada axı ələ toxunuş yox idi və yenə də bu gol onunsa da bir şey dəhşəti deyildi, oyunun sonları idi, zirənin çox böyük üstünlüyü var idi, amma hakimin qiymətinə təsir edən bir Diqqətli olmaq lazımdır. Əli Yaragov özdə bizim ən təcrübəli, ən səmmallı hakimlərimizdən biridir. Məncə belə epizodlarda diqqətli olması lazımdır və son olaraq toxunacağımız oyun Qəbələ-Sunqayıt matçı idi. Qəbələ Doğma divarlar arasında 2-1 hesablı qələbə qazandı. Bu qarşılaşmada bütün qollar fasilədən sonra vuruldu və Qəbələ ikinci pilləyə qalxdı turnir cədvəlində və tək xal baxımından deyil, həm də Qəbələ vurulmuş və buraxılmış qollar hesabında da məhz ikinci yerdədir öz digər klublarla müqayisədə kasad büdcəsinə rəğmən vaxtımız azdı deyə mən ona görə lakanik danışmaq istəyirəm. Təbii ki, Qəbələ öz performansı ilə, Qəbələ Azarkeşlərində sevindirir, çox vacib xallar qazanırlar. Çünki Azərbaycan Premyer Liqasında mən həmişə demişəm, nə olur olsun, xal qazanmaq çətindir və görük aşağıdan artıq sabah da sürət yudub gəlir, keşləni, sahadan silmək yerə çox tezdir və belə də Qəbələnin hər qazandığı xal qızla bərabərdir. Sumqayıt barədə danışsaq, oyundan sonra Ayxan Abbasov biraz çox Məyus danışırdı, məyus görünürdü. Stefan məsələsində də. Stefan bəli dedi, bəlkə zamanı çatıp getməyin vaxtıdır filan. Amma yəni görünən nədir? Məni elə gəlir ki, burada ən kulminasiya nöqtəsi Xacayevin 5 oyunluq cəzalandırılması oldu çünki həmin oyunda oyundan sonra Ayxan Abbasov da özü vurğulamışdı ki, belə bir e, cəza ümumiyyətlə doğru deyildi, qırmızı vərəq alması doğru deyildi, amma qırmızı vərəq qalsın bir kənara, komandanın əsas üzvlərindən biri Xacayevi uzaqlaşdırırlar, məcburi istirahətə göndərirlər. Amma klubun prezidenti Riyad Rəfiyev ortalıqda yoxdur, heç bir açıqlama vermədi. Baş məşqsinə dəstək olmadı. Mən bu barədə əvvəlki verilişlərimizdə də danışmışdım çünki e, klub biz Neftçi haqqında danışırıq. İndi Sumqayıt biraz kiçik klubdur deyə bəzi şeylər gözdən qaçır amma klub vahid əl kimi olmalıdır baş məşqçinin yanında olmaq lazımdır mənə əmin eləyirəm Məsəl üçün mən sabahda işləmişəm. Demə mümkün deyil, yəni baş məşçi hansısa bir epizodda, hansısa bir məsələyə neqativ reaksiya versin və klubun rəhbərliyi çəkilib quraqda dursun. Tam əminəm bu gün də elədir. Eyni şey sabahın başına gəlsəydi, klub rəhbərliyi dəstəyini göstərəcək zirədə olsaydı, həcinnin Qarabağ ümiyyətlə demirəm, yəni orada qurban qurban dediyi sözün belə bir son çəkisini bilirlər, amma son qaydada biz bunu görmədik. Bir tərəfdən onun üstə bu adama qırmızı vərəqə veriblər şahsın gözündən ona oydu ki, Rədi Rəfiyev sinəsini qabağa verib klubun haqqını tələb etməlidir, amma əksinə bu futbolçu üstəgəl 5 oyunda uzaqlaşdırılır və Ayxan Abbasov sanki döyüş meydanında tək qalmış əskərə bənzəyir bu gün. Onun məyusluğunu mən başa düşürəm, amma qərarı istənilən oldu özü verməli idi. Elçin, siz nə düşünürsüz bu oyun haqqında və Qəbələnin? Mövsümdən əvvəl Qəbələ Sumqayıt oyununu deyirik 2-1 qələbə qazanıb. Mövsümün əvvəllərində ilkin proqnozlar, yəni xam proqnozlar olsaydı biz deyərdik ki, Ə, sürpriz olacaqsa bu iki komandanından biri eləsə Sumqayıt eləyər, yəni ikinci yer olarsa, amma tam əks olunub Qəbələ olub. Mən də düşünürəm buna görə ki, Sumqayıt Qəbələ nisbətən siyasi cəhətdən bu proseslərdə məğlub oldu. Qəbələ siyasi cəhtdən daha təcrübəli klubdur. Ə, klubun idarətçiliyində Azərbaycan futbolunda cərayən olan prosesləri daha yaxşı oxumaq ə, qabiliyyətin olan şəxslər də ona görə də irəlidə Sumqayıt deyil, Qəbələdir. Bu məsələyə biraz obrazlı yanaşma qaldı ki, lokal yanaşma ə, deyilən fikrə qoşuluram. Ə, klub rəhbərliyi komandanı başmək üçün vaxta təşkilənməlidir etiraz məsələlərində ki Ayxan Abbasov da elə bu məsələləri nəzərə alaraq biz bədminton daşıb danışıb bəlkə mənə ehtiyac yoxdur mən gedirəm tipli bir anons çıxış eləyib amma mən bilirəm ki qısımqayt rəhbərliyi Ayxan Abbasovu hələ-hələ buraxmağa razılaşmaz çünki əvvəla onunla müqavilə bağlamaq üçün çox səy göstəriblər o təcrübədə başməkçi də yoxdu indi bu dəqiqə yəni ehtiyat skamiyada yəni işsiz məktərlər arasında ona görə də Ayxan Abbasovun aləmdə olan minimum imkanlardan Xaçayev kimi vacib bir oyunçunun da 5 oyunluq cəzalanması və komanda daxili abhavanın yerində olmamasına məyənlə bilirəm ki, əlavə ruh kimi klub rəhbərliyi dəstəksə bir dəstəy düşünməlidir. Necə ki, Neftçi haqqında böhran vəziyyətini qeyd elədik, burada da bu böhran vəziyyətindən e, təcili sürətdə çıxmaq üçün hansısa bir tədbirlər ehtiyac var. Amma bu potensial onlarda varmı, bu böyük sualdır. Təşəkkürlər maraqlı müzakirələrə görə hörmətli həmkarlar. Bununla e, bugünkü buraxılışımızı da sona çatdır. Qeyd edim ki, bu həftə Qaraqaf Konfrans Liqasında cümə axşamı öz növbəti oyununu keçirəcək və Qurban Qurbanovun yetirmələrinə e, Avropa səhnələrində uğurlar arzu edirik və növbəti bazar ertəsi müsbət emosiyalarla dolu e, növbəti oyunumu müzakirə etmək ümidi ilə sizdən ayrılırıq. Sağ olun, gecəniz xeyirə qalsın.